Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Sabahın gözəl bir yerində, belə deyək, çox yerlərə yaxın bir yerdə, Kisotun içində yerdən 7 daş kürsülü həyət evimiz çıxıb satış həyətini təqdimatını edək. Belə deyək, daş döşənib, qoşa başlı 3 otaq bir mətbəxdən ibarətdir. Evin torpağın çıxarışı var, paket qutçadır. Qiymət, belə deyək, 65.000 manatdır. Reallıq olarsa indirim olunacaq. Və giriş hissəsində sizlərə təqdim edək. Dəyərli izləyicilərimiz, bundan əlavə bir evdə göstərəcəm. O isə Kisot yanında 75.000 manatdır. Bunlar ilk öncə təqdimatını edək. Aboylar zövqə görə qurulacaq. Yəni kim istəsə öz zövqünə görə aldırıb. Qeyd etdiyimiz kimi savalandadır. Savalanı təqdim edirik sizlərə. Evin torpağın çıxarışı var. Paket qutçadır, bu 65.000 manatdır. 3 otaq bir mətbəxdən ibarətdir. Və belə deyək, amuzerini göstərək. Dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi savalandadır. Kisot torpaq sahəsinin üzərində 7 daş kürsülü evin torpağın çıxarışı var. 3 otaq bir mətbəxdən ibarət 65.000 manat. Qeyd etdiyimiz kimi ikinci evi sizlərə təqdim edirik. Bu da eyni yerdə savalandadır, gözəl bir yerdədir. Bütün məktəb və sair yerlərə yaxındır. Kisot yanında inşa edilib. Gördüyünüz kimi evin torpağın çıxarışı var. 75.000 manatdır. 7 daş kürsülüdür. Və giriş hissəsini göstərək sizlərə. Padvalı var. Evin sağ hissəsinə də keçmək olur. Və evin içərisini təqdim edirik inşallah. Qiymət 75.000 manatdır. Evin qeyd etdiyimiz həm ipoteka yararlıdır, həm qeydiyyata düşmək olur. Burada da eyni qayda ilə zövqlərə görə aboy vurulacaq. Kim istəsə alsa istilik xəttini araya qoyulub. Otaqları təqdim edilir. Fikir verin zalı hissəsidir. Burada yataq otaqlarını göstərək. Burada da belə bir yataq otağı var. Və mətbəx hissəsi. Sanuzelini təqdim edək sizlərə. Sanuzel tam hazır vəziyyətdir. Dəyərli izləyicilərimiz, savalandadır. Məktəbə də yaxındır. Belə deyək, qiymət biri 65.000 idi, paket qutçalı. Otaq bir mətbəx, ikincisi isə qeyd etdiyimiz kimi Kisot yanındadır. 75.000 manat səhifəmizi izlədiyiniz üçün təşəkkürümüzü bildiririk.